Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşovun pornoqrafik videosu yayılıb. Bu barədə video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, video danışıq zamanı ekran görüntüsünün qeydə alındığından xəbər olmayan 67 yaşlı sədri Ramiz Göyüşov ehtirasına hakim ola bilməyib. Görüntülü danışıq zamanı qarşı tərəfin pornoqrafik hərəkətlərinin ehtiraslanan Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşov masturbasiya ilə məşğul olmağa başlayıb. Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elməddin Quliyev bildirib ki, sosial şəbəkələrdə yayılmış Ramiz Göyüşovun heç bir əxlaqi normalara sığmayan video görüntüləri ilə bağlı böyük təəssüf hissi keçirir və hiddətlə qınayarıq. Onun YAP Binəqədi rayon təşkilatının sədri kimi səlahiyyətlərinə cari ilin 30 iyun tarixində keçirilmiş hesabat konfransında artıq xitam verilib. O bildirib ki, YAP Binəqədi rayon təşkilatının yeni sədrinin təyinatı ilə yanaşı Ramiz Göyüşovun ümumiyyətlə partiya sıralarından xaric edilməsi məsələsində isə YAP idarə heyətinin 10 sentyabr tarixində keçiriləcək iclasında baxılacaq. Reallıq TV olaraq etik qaydaları nəzərə alaraq videonu tam şəkildə təqdim edə bilmirik, amma videonu bəzi məqamlarını diqqətinizə çatdırırıq. Dəyərli izləyicilərimiz, sizləri salamlayır, xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.